Bildiyiniz kimi bizim idmançılar 12-14 iyul tarixində İranın Kermanşah şəhərində keçirilən Beynəlxalq Kermanşah Open turnirində iştirak elədi. Abşeron idman klubunun məşqçisi olaraq Abşeron millisindən karate idman növü üzrə, olimpiya növü olan karate idman növü üzrə 3 idmançı ilə təmsil olunduq. Bu 3 idmançı arasında Əliyev Rəşad 10-11 yaş qrupunda mənfi 40 kq-da, Hüseynov Elgün 14-15 yaş qrupunda mənfi 52 kq-da, bir də milli komandanın üzvü olan 16-17 yaş qrupunda milli komandanın üzvü olan Abşeron idmançı Nağıyev İlyas çıxış edildi. Əslində demək olar ki, bu ölkələr sırasında bizə ən qürur verici hal o idi ki, erməni idmançılar da iştirak edirdi. Biz ondan qürurlanırıq ki, Hüseynov Elgün yarım final döyüşündə erməni idmançısını 5-0 hesabı ilə məğlub edərək finala vəsiqə qazandı. Mən şəxsən bir idman müəllimi kimi, bir Azərbaycan əsgəri kimi, bir vətənpərvər kimi qürurla hiss elədim ki, inşallah torpaqlarımız yaxın zamanlarda sülh yolu ilə, müharibə yolu ilə, tezliklə həll olunacaq və mən buna inanıram. Hüseynov Elgün, Ərəbistan idmançısı, adını bilmədim yəni, Ərəbistan idmançısının final döyüşündə 2-0 hesabı ilə məğlub elədi, yarışın qızıl meydanına sahib oldu. 16-17 yaş qrupunda Nağıyev İlyas, milli komandanın üzvü olan Nağıyev İlyas 4 döyüş dalbadal keçərək, 4-də də rəqibə heç bir aman vermədi. 5-ci döyüş İran idmançısı, İran millisinin idmançısına güclü, böyük hesabla, 8-0 hesabı ilə qalib gələrək ölkəmizin bayrağını Kermanşahda dalğalandırdı. Və 10-11 yaş qrupunda Əliyev Rəşad, balaca idmançımız Abşeronun balaca idmançı Əliyev Rəşad çıxış edirdi. Əliyev Rəşad gənc idmançı olmağına baxmayaraq, yəni bu yarışlarda ən təcrübəsiz idmançı idi. Bununla belə Əliyev Rəşad finala vəsiqə qazandı və təcrübə hesabı ilə, yəni demək olar ki, 2-1 hesabı ilə finalda məğlub oldu və şükürlər olsun ki, yarışın gümüş medalına sahib oldu. Və bizim üstümüzdə böyük əziyyəti olan, daim idmançıların arxasında duran Abşeron rayon icra başçısı İradə xanıma buradan öz təşəkkürümü bildirirəm. Ona görə ki, daim diqqət və qayğısı bizi idmançıların üzərindədir. Və inşallah gələcəkdə bizi Avropa, dünya, olimpiya oyunlarında da bu nəticəni əldə edərik və Abşeronumuzun adını daim ucalarda tutarıq. Mən İranda keçirilən yarışda mən də iştirak etdim. Burada İranda keçirilən yarışda güclü rəqiblərindən biri erməni rəqibi idi. Mən onunla yarım finala çıxdım. Mən özümüzün işğalda olan torpaqlarımızı qarşıma götürdüm, göz qabağına gətirdim və burada udmağı fikirləşirdim. Udmağı heç ağlıma belə gətirmirdim. Ona görə də erməni rəqibimlə çıxanda böyük hesabla onu məğlub elədim 5-0-la. Burada mən çıxdım finala və finalda da İran rəqibim olaraq Azərbaycan bayrağını İran ölkəsində Kermanşah şəhərində öz Azərbaycan bayrağımızı dalğalandırdım. İranın Kermanşah şəhərində keçirilən beynəlxalq turnirdə iştirak etdim. 5 döyüş keçdim orada. Heç bir rəqibimə xal vermədən 5-də də qələbə qazandım. Finalda isə Ərəb idmançısına qələbə qazandım vaxtından əvvəl 30 saniyə 8-0. Bir ay əvvəl isə Gürcistan Batumi şəhərində keçirilən Batumi Open beynəlxalq turnirində iştirak etdim. Orada da heç bir rəqibimə məğlub olmadan çempion oldum. Xüsusi vurğulamaq istəyirəm ki, orada da rəqiblərimdən biri erməni idi. Onu da vaxtından əvvəl qələbə qazanaraq bayrağımızı yüksəltdim.